Qazi aləsinə hörmətə bax. Mənim 30 ildir Qəbələdə evim, həyətgən sahəm. Həyətgən sahə deyildi, ora elə bir palçıq idi, lıqqı idi. Oranı burada iki evimizi qoyub abadlaşdırmışıq. 5 il bundan qabaq dokumentlərini düzəltmişəm Qəbələ rayonunda. İnqilab, əmlakda işləyən İnqilab mənim. Məndən 1000 manat pul alıb. Təzə bələdiyə gəldik. Vüqar, deyir mənə həcidir. Mən gəldim bələdiyənin yanına. Bələdiyə mənim anamın ruhuna kimi söydü. Deyirəm, nazirin qəbuluna girmişəm Şəkidə. Nazir bu torpağı mənə verib. Deyir, nazir qələt edir. Nazir kimdir? Buranın naziri də mənəm Mirzəbəyli kəndinin. İlhamı da mənəm, başçısı da mənəm. 24-ü qıya bu məhkəməyə yazıb, məhdub yazıb göndərib. 31-ü məhdubu məhkəmə alıb. Aynı ikisi mənə məhdub gəlib ki, aynı 13-ü məhkəmədə sənin ev söküntüva görə özü öz hesabıma söküləcək. Görün, qazilərə budur mu hörmət? Mənim oğlum könüllü cəhbiyə gedib, qızım, vətən oğlum da gedib, canı sağ olsun. Gəlib yararsızdır mənim oğlum, qazi anasıyır mənim.